normal su var yok. Müştərimiz bura vurub artıq özü test eləyib, özü vurub. Onun üçün də bu məhsul elə bir məhsuldur ki, bunu hər kəs özü istifadə eləyə bilər. Bax, bax, gördüyünüz tavan. Bir il əvvəl mən bax bu 1000 vat ilə görürsüz 1000 vata 100 sıxlıqla ondan eləmişdi, üstündən də DVP vurmuşduq. DVP görürsüz nə vəziyyətə düşüb, sudur bütün. Bax, bütün sudur, bax, su. Bu qədər xərc getdi hamısı boşa. İndiki vəziyyətdə mən yoxladım bu penanı. Bir kvadrat yerə gördüyünüz kimi indi çəkiliş eləmişdi qardaş, gördünüz. Bir kvadrat yerə vurmuşam, hər yer sudur, o bir kvadrat yer qəşəng qurtulub. Müştərimizin bizi biri özü alıb, bir hissiyə vurub, test eləmək üçün, yoxlamaq üçün. Gördüyünüz kimi heç bir tərdən söhbət gedə bilməz. Çünki tərləməsi mümkün deyil. Məsləhətdir, siz də istifadə edin. Xüsusi bir, ona bir bacarıq da, ustalıq da lazım deyil. Mən sadəcə heç onun ustası deyiləm, amma eləmişəm, çox da qəşəng effektdir. Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi bundan əvvəlki videolarımızda sizə təqdimat vermişdik ki, bu kimi yerlərdə polinol istifadəsi çox asan və çox rahat və hətta professional usta olmadan belə hər kəs öz işlərini görə bilər. Gördüyünüz kimi yuxarı hissələri çəkirəm sizə. Görürsünüz, dəmirlər bütöy demək olar ki, tərdir. Bu çox binalarda bu cür konstruksiya ilə tikilir. İndi isə müştərimizin bizi biri özü alıb, bir hissiyə vurub, test eləmək üçün, yoxlamaq üçün. Gördüyünüz kimi heç bir tər dən söhbət gedə bilməz. Çünki tərləməsi mümkün deyil. Gördüyünüz kimi bax bura bu fanerkadan vurulmuşdu. Əlimizdə gördüyünüz fanerka. Bu fanerka yuxarıda bütün su olmuşdu. İndi sizə o su axıb və suyu necə təmizləyirlər o kadrı sizə təqdim edirik. Bir vedrə su var, o hamısı hardasa. Ah, gördüyünüz kimi tərin bir hissəsini sizə göstəririk. Yaxınlaşdırıb, özünüz diqqət edirsiniz, bax. Tərin suyu demək olar ki, yavaş-yavaş axır aşağı. Bax, bu hissələr görürsünüz, tərdir, bax. Bu, bildiyiniz kimi, əksər binalarda bu formadadır. Deməli, bu kimi metal konstruksiyalar qoyulur, metal konstruksiyanın üzərindən beton tökülür. Və yaxud da ki, fərqi yoxdur. Birbaşa bu cür metal konstruksiyalardan istifadə edirlər və damı bağlayırlar. Ambarlardır, bu kimi yerlərdir. İndi hər kəs özü bilir də, hər kəs öz obyektinin sahibidir, bilir ki, orada nə vurulub, nə qalıb. Gördüyünüz kimi metal konstruksiyanın iki metal arasında baxın, görürsünüz ki, tərdi sudur. Amma bax, fikir verirsiniz sizə, dəmirin suyularını sizə göstərirəm, bax, fikir verin, qıraqlara baxın. Görürsünüz, bunun ən alternativ yolu, bura nə hidroizolyasiya, nə parazolyasiya, nə membran, bunun axıntı hissəsi yoxdur, bunu hara verə bilərsiniz? Mümkün deyil. Bunun üçün ən alternativ yolu, gördüyünüz bu polinor 3D köpüyüdür. Polinor köpü izolyasiyası, bunu adi peynə ilə səhv salmıyor. Adi peynə başqadır, bu başqadır. Bu sanki belə deyək, sendviç rolunu daşıyır, amma sendviçin açılmış bir variantıdır. Rusiya istehsalıdır, polinor şirkətinin istehsalıdır. 10 dənə məhsuldan, öndə gedən məhsullardan biridir. Testdən keçib, izolyasiya üçün nələrdə tutulub, sendviç panel rolunu daşıyır. Yanmaya qarşı meyilli deyil, 40-50 dərəcə isti soyuğu saxlama potensialı var. Alıb istifadə edə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.